Salam Günel xanım, buyurun. Neçə ildir burada yaşayırsınız? 14 Probleminiz il, nədəndir? 14 ildir burada yaşayırıq vagonda. Aha. Bu, yaşadığımız yer vagondur. 3 körpə uşağım var. Stolların, kristalların əlindən uşaqları saxlaya bilmirik. Stolu uşağımın alnını yiyib, barmaqlarını yiyib. Heç bir qaçqın kon maraqlanmır ki, burada bir qaçqın var. 14 ildir burada zulüm çəkirik. Yeddi ayağı. Vagondur. Neçə aydır bibi? 7 ailə var burada. 7 ailənin hamısı da ayrı çağır qurbanım. Bax, hamında şəraitini çək, hamında yerini çək. Gör nə vəziyyətdə yaşayır. Sağ qalan qurban. Valla biz çıxacaq yolumuz yoxdur. Qış olanda odun olacaq. Peş, işıq yandırırıq, işığımızı limitdən artıq yandırırıq. Məsələn, hər şey bizə işığınlandır. Qazımız yoxdur. Bizə bir şərait vermirlər. Biz qalmışıq, belə bir gündə qalmışıq ki, sağ qalan qurban. Biz də istəyərik ki, bizi bir yerə çıxardasın. Biz də bir tərəfə çıxaq. Bizim də balalarımız bir gün görsün. Bizim də bu körpələrimiz yazıqdır. Vaqonda qalıb bunlar yeməlidir mi? Biz görürük. 7 ailədir. 7-si də biz vəziyyətdədir. Qaçın koma müraciət eləmişsiniz mi bu işçi? Bəli, eləmişəm. 20 yanvara getmişik, hamımız yığılıb getmişik. Orada bizi lağlağaya qoyurlar. Gedirik ora, deyirlər ki, bizim də evimiz belədir, siz də belə yaşamalısınız. Hər söz deyirlər. Bizi demagog kimi yazıblar ora ki, yol kəssəz, ya harasa müraciət eləsəz, sizi tutacağıq. Mənim adımı, familiyamı da götürüblər ki, orada. Yəni, demagog kimi. Yəni, bir şey olsa gəlib sənin evin içindən götürüb aparacaq. Ana haqq yeri, niyə? Bax, bu vaqonda, siz 14 ildir bu vaqonda yaşayırsınız da, belə. Uşaqlar necə? Neçə uşaq qalır burada? 3 uşaqdır. 3 uşaqdır. Uşaq, kızımı da bax, solu yiyibdir. Barmaqlarını da yiyib, bax, alnıdır. Həkim aparmışam, həkimdən də keçirmişəm, solu yiyibdir. Aha. Səhər-səhər durdum ki, bax, beləcə uşaq qanın içindədir. Zəhərlənmə zad keçmişdi. Yəni, belə. Şəraitdə yaşayırsınız neçə ildir? Bəli. Neçə ildir bax belə şəraitdə. Bir adam maraqlanmır. Bir insan gəlib demir ki, burada qaçqın yaşayır. 14 ildir bir insan gəlmir bura. Biz özümüz müraciət eləyirik, şikayət eləyirik, gedirik. Heç kim baxmır şikayətimizə. Bu vaqona işıq yaraşarmı ki, gətirib bizə sayqac qoyarlar. Bizi qışın günü qoyarlar yaman yerdə. Gör neçə ildir biz işıq pulu ödəyirik. Be, belə şey olmaz axı. Bəs biz nətər eləyək, nətər dolanıq, ay sağ qoyarlar. Bir gündə, bir ay belə şey olmur. Biz 30 manat, 140 manat işıq pulu gəlir. Hər şeyimiz işıqdandır. Hər şeyimiz işıqdandır. Bax, yemək peçimizdə, hər şey tokdandır bizdə. Hamamdır, hər bir şeyimiz bizim Sizin bura Xətay rayon ərazisi sayılır. Xətay rayon icra hakimiyyətindən kimsə maraqlanır. Gedəndə deyir ki, get qaçqın koma şikayət elə. Biz sizə baxmırıq. Qaçqın koma da gedirsiniz, sizi lağ eləyirlər, zarafat eləyirlər sizinlə. Bəli, lağa qoyurlar. Bir də demagog kimi yazırlar ora ki, gedib harasa şikayət eləsən, səni gəlib evdən tutub aparacaq. Mənim şəxsən öz adımı yazıb. Mənim familiyama kimi, nömrəmə kimi götürüb ki, gəlib evdən apararıq. Yəni, harası getsən, yol kəssən, hara şikayət eləsən, səni götürür. Yəni, hədə qorxu gəlir ya qaçın komda. Heç Əli Həsənovun özü ilə bu haqda, ya qaçın komdan kimsəsi qəbul eləyir, danışır bu. Getmişik yor, Əli Həsənov adından başqa adamlar qəbul eləyir. Özü yoxdur orada. Özü yoxdur. Həmişə getmişik, şikayət eləmişik, başqa adamlar bizi qəbul eləyir, elə də lağa qoyub yola salır. Deməyiniz nədir? Yəni, nə istəyirsiniz tələbinizin? Bizim tələbimiz odur ki, bizə ev versinlər. Bizim şəraitimiz yoxdur. Bax, bu vəziyyətdə yaşayırıq. Ancaq bizim tələbimiz odur ki, bizə evlə təmin eləsinlər. 7 ailədir burada. Nə çox ailə var. 7 ailəni bu hökumətə qurban olun. Bu 7 ailəni bir tərəfə çıxartmağa bunun heç imkanı yoxdur. Bəlkə heç bilmirlər biz harada yaşayırıq. Elə sən bir çəkiliş elə apar, bir göstər. Bəlkə heç onlar bilmir biz harada yaşayırıq. Bəlkə bir küçdə qalmışıq biz. Arxasın o uçan yerin. Orada de baba bak bu qıraqlara bak xalan qusur. Baba gör nəmişlikdən. Baba aboy vurmuş. Nəmişlikdən gör onlar nə gildir. Sağ xalan qusur. Baba odun peçi yandıra. Bak odun tapmıram mən peçi yandıma. Orada buradan odun daşımaqdan da vermişəm. Oradan ilan çəyən hamı girir içəri. Baba gör nə vəziyyət. Nəmişliyə bak. Vəziyyətə bak. Mən belinə əməliyyat olub burada yatıxır. Mən burada yatanda buram nə vəziyyətdə olub xalan qusur. Bak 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 danı bak. Bax, deyə, bax, deyərim bir gün oradan kamsanı içəcək, bax, başımı, buna bax. Gör, nə vəziyyətdədir. Hamısı üstündən damır üstündən yenişəm. Gəldi bir qırıb tol almışam, tol vurmuşam. Onunla nə olur, oradan damır, buradan damır. Güləri qoy, üstə düzəldir.
Pəncərəmiz yoxdur. Pəncərələr qırılıb. Bu burada göydələn tikirlər deyirsiz. Atınlar olur belə. Bəli, orada göydələn də tikilir arxada. Bir elə çığırırsan ki, ay oğul, bunu nə olar? Yavaş atın. Biraz o tərəfə atın. Burada insan yaşayır. Mən əməliyyat oldum. Yəni bu evin dörd bir tərəfində göydələn tikilir. Bəli, bəli. Elə biz qalmışıq. Bu 7 ailə qalıb ortalıqda. Məlumatınız yoxdur göydələn kim tərəfindən tikilib? Vallahi onu mən bilmərəm kim tərəfindən tikilib qadığım. O Allah kim tikib xeyri versin. Amma biz də ortalıqda qalmışıq. Baba biz də bu vəziyyətdəyik. Bax gör pəncərənin şüşəsi yox. Bu gecə də külək vurub kuklyonkanı qopardı. Qalmışıq deyə soyuqdur. Baba gör nə vəziyyətdəyik. Bura gör nə vəziyyətdədir. Burada mən qab yuyuram, yemək bişirirəm. Bu soyuqda bir dənə şəraiti yoxdur. Bir də burada sizin yaşadığınız. Burada mənim yaşadığım yerdir xalam üçün. Gedə içəndə şey gör buralar nə vəziyyətdədir. Ay sənə qurban olum. Bu kimi yerdə durub işləmək olar. Özü də 2 dəfə ağır əməliyyatdan çıxmışam. Bir dəfə boğazda, bir dəfə də beynimdə qriz varsa əməliyyat olmuşam. Lap onda MSM kağızları da durur. Lap onu da göstərə bilərəm sizə. Mən nə vəziyyətdəyəm saatım. Onunla da ələş yoxdur. Gedirəm, xadiməlik eləyirəm, gətirim, görüm, nə eləyirəm, nə ilə dolanım. Burada qalan uşaq hamısı mikrobun içindədir. Allah and olsun, hər ay, ayda neçə dəfə biz uşaqları aparıq həkimə. Bax, beləcə, bu kanalizasiyasız bir yerdə yaşayırıq. Qalmışıq bu dörd dənə villaların arxasında. Heç kim baxmır bura, valla heç kim maraqlanmır. Hansı villaların bibi? Bax, bu villaların hamısı arasında qalmışıq. Ha, bu villalar bu vaqonu əhatə eləyiblər demək. Bəli, hamı tikib, hamı villasını tikib, biz də qalmışıq ortada. Nə çıxardan yox, nə ev verən yox. Villalar kimindir, məlumatınız yoxdur kimlərə məxsusdur? Vallahi yox, elə deyirlər nə prezidentin aşbazıdır, biri deyir nə haradır, bilmirik vallahi. Prezidentin aşbazı, bəli, yəni povarı? Bəli. Amma o tam dəqiq məlumatı yoxdur kimə. Bəli, dəqiq bilmirik. Deyilənə görə elədir.